Effektli zərbə indirindi Malik Həsənov. Sol yumruğundan əla istifadə etdi. Üçüncü raundda fəallığı bir xeyli artırıb. Malik Həsənov mübarizə davam edir. İdmançılardan hər hansı biri risk edib ilk zərbəni atmaq niyyətində deyil. Çünki zərbə əgər dəqiq alınmırsa, dərhal təbii ki, rəqibin cavabı gəlir və bu da artıq zərbə buraxmaq deməkdir. Ona görə də bəzən idmançılar hər ikisi bir-birindən bu addımı gözləyirlər. Yaxına gələn kimi dərhal Malik Həsənov rəqibi özünə tərəf çəkərək onun rahat zərbələr indirməsinə imkan vermir. Ardınca da bax belə başından aşağı doğru bastı. Bu isə qayda pozuntusu deməkdir. Artıq son saniyələr üçüncü raundda. Belə ilə qarşılaşma yekunlaşır. Döyüş yekunlaşır. Birinci raundda Tayfur Əliyev olduqca fəal mübarizə aparırdı. Ancaq ikinci, üçüncü raundlarda Malik Həsənov da rəqiblə başa-baş döyüşməyə çalışdı. Görə indi. Bəli, Tayfur Əliyev qələbə qazanır. 5-0 hesablı nəticə. Hakimlərin yekun qərarı və Tayfur Əliyev qalib gəlir bu qarşılaşmada. Və növbəti maraqlı qarşılaşma 6 kg çəki dərəcəsində Ruslan Rüstəmov Qazaxstanlı Bekjan Kuralovla qarşılaşacaq. Qırmızı küncdən ringə Bekjan Kuralov daxil olacaq. Onun rəqibi Azərbaycan birinciliyi 26-30 mart tarixlərində keçiriləcəkdir. Bakıya gəlmə günü 25 martdır. Bakı komandaları 24 mart. Belə 60 kilogramda idmançılar ringə dəvət olunur. Qırmızı küncəri Sərxan Əliyev dəvət olunur. Azərbaycan boksçusu, onun rəqibi isə Qazaxstanlı Mirzabek Bolatovdur. Birə ilə qarşılaşmaya start verilir. Rəqib Qazaxstanlıdır. Sərxan Əliyevin rəqibi və təbii ki, çox məsuliyyətli bir qarşılaşmadır. İdmançımız üçün effektli zərbə
Sərxan Əliyevdən. Daha texnikalı boksçudur Sərxan Əliyev. Fiziki çatışmazlıqlarını da artıq demək olar ki, aradan qaldırıb. Azərbaycan çempionatından sonra və çox yaxşı formada da mən deyərdim bu idmançı. Zərbələrdən yaxşı yayınır hər iki boksçu. Qarşısında dayanmalı deyil təbii ki, rəqib hücum edərkən qarşısında dayanması düzgün deyil. Və indi hər iki idmançıdan effektli zərbələr. Açıq döyüş izlədik sanki bir 10 saniyə ərzində. Daha iki effektli zərbə Sərxan Əliyevdən. Birinci raundda artıq mübarizə yavaş-yavaş yekunlaşmaq üzrədir. Zərbələr də buraxdı. Sərxan Əliyev ancaq ümrikdə daha yaxşı təsir bağışladı son bir dəqiqə ərzində. Belə ilə artıq birinci raund yekunlaşır. Birinci raund başa çatdı və hər iki idmançının həqiqətən də üstün döyüş qabiliyyəti var. Sərxan Əliyev raundun mənə gəlir 60-70%-ni daha yaxşı keçirdi rəqibindən. Ancaq son dəqiqə içərisində bir neçə güclü zərbələrin də şahidi olduq Qazaxstanlı idmançıdan. Bununla belə birinci raundu məhz Sərxan Əliyevin aktivinə yazmaq olar fikrimcə. İkinci round start götürür Rəstəm Xərclər. Daha yaxşı bir barizə aparmalıdır. Sərxan yaxşı başlayır ikinci rounda. Əla bir zərbə ilə yadda qaldı. Ancaq rəqib də fikir verin. Təslim olmaq niyyətində deyil. Onu küncə sıxışdıraraq zərbələr indirməyə çalışır. Zərbə indirir. İndi ardıcıl iki zərbə Sərxan Əliyevdən. Çox açıq döyüş gedir. Həqiqətən də çox açıq döyüş gedir. Temp olduqca yüksək səviyyədədir. Hər saniyəyə bir zərbə oldu sanki bir qədər əvvəl. Çox ciddi zərbələr, yenə Sərxan Əliyevdən effektli zərbələr gəlir. Apirkot zərbələrdən istifadə etdi Sərxan Əliyev həmin vəziyyətdə.
İkinci round artıq yavaş-yavaş yekunlaşmaq üzrədir. Yenə biz çox maraqlı qarşılaşmanı şahid olduq. Temp bir dəqiqə belə aşağı düşməyib. Hələ ki, bu gedişat hər kidmançının bir qədər yorulduğunu da göstərdi eyni zamanda. Açıq döyüş olduğu üçün, zərbələrin sayı çox olduğu üçün təbii ki, kidmançıların da yorğunluğu müşahidə olunur. Daha bir effektli zərbə Sərxan Əliyevdən. Yenə effektli zərb indirdi Əliyev. Və belə ilə birinci round ardınca ikinci roundda yekunlaşır. Fasilə artıq başa çatmaq üzrədir qarşılaşmada. 7-ci döyüş, 7-ci yarım final qarşılaşması. Görək, 3-cü round nə cür davam edəcək? Effektli zərbə Sərxan Əliyevdən çox yaxşı döyüş nümayiş elətdirir. Rəqiqətən də çox gözəl mübarizə aparır bu idmançı. Artıq görüşün üçüncü raundunda da qarşılaşmanın son raundunda da vaxt başa çatmağa doğru gedir və üçüncü raundda həqiqətən də Sərxan Əliyev rəqibindən çox üstün mübarizə aparır. Səbəb rəqibin olduqca yorğun olmasıdır. Sərxan Əliyev daha yaxşı fiziki cəhətdən hazırlıqlı qaldı. Fiziki hazırlığı yüksək səviyyədə olduğu üçün fikrimcə bu qarşılaşmada onun ən böyük üstünlüyü də elə məhz buydu. Mirzabek Bolatov. Sərxan Əliyev yenə də vəziyyəti öz xeyrinə dəyişir, effektli zərbələr indirir. Rəqibin də üstünlüyü qazanmasına demək olar ki, imkan vermir.
Artık son saniyeler. Karşılaşma başa çatır Əstəm Haçlılar. Bəli. 4-0 hesablı nəticə. Azərbaycan idmançısı Sərxan Əliyev qələbə qazanır və növbəti mərhələyə, yəni finala yüksəlir. Həqiqətən də yüksək səviyyəli döyüş nümayiş elətdirdi Sərxan Əliyev. Çox yaxşı döyüşdü Qazaxstanlı rəqibini ustalıqla məğlubiyyətə uğratdı. Qırmızı küncə Batı İslamislavlı Ukrayna, göy küncə Nikitin Vladimir Rusiya, Arivayki Void Kategori 60, Brekford Batı İslamislav Ukrayna, Blumkun Nikitin Vladimir Rusiya. 60 kilogramda növbəti finalçı kim olacaq? Ukrayna və Rusiya idmançılarının duelindən sonra bunu biləcəyik. Günün 8-ci qarşılaşması artıq başlayır. Stanislav Batey qırmızı küncdən ringə daxil olur. Ukrayna boksçusu rəqibi isə Vladimir Nikitindir. Rusiya idmançısı. Göy künc ringə daxil. Daha bir təmsilçimiz qırmızı künçdən mübarizə aparacaq Tayfur Əliyev və təbii ki istəyimiz məhz bu idmançının da qələbə qazanmağıdır. Bir qədər əvvəl başa çatan Azərbaycan duelindən sonra, Azərbaycan qələbəsindən sonra ikinci bir nailiyyəti də Tayfur Əliyevdən gözləyirik. Və beləliklə, döyüş başlamaq üzrədir. Birinci round start götürəcək bir neçə saniyədən sonra. Mübarizə başlayır. Tayfur Əliyev və Qazaxstanlı boksçu Bekcan Kuralov. Tayfur dərhal seriya zərbələri vurmağa cəhd etdi rəqibinə. Ancaq birinci cəhd o qədər də uğurlu alınmır və sağ əli ilə çəpəki zərbə pis alınmadı işdə Tayfurda. Davam etmək lazımdır təbii ki. Və sol əllə qarşıladı rəqibini. Qarına doğru bir boşluq tapdı. Dərhal acaq qursaqdan aşağı hakimin fikrincə. Bu döyüşdən sonra Tayfurun qardaşı ringə dəvət olunacaq Sərxan Əliyev. Və onun da rəqibi Rusiyalı Vladimir Nikitin olacaq. Hazırda isə birinci round davam etməkdədir. Tayfur Əliyev, Bekcan Kuralov qarşılaşmasında və yavaş-yavaş artıq Tayfur Əliyev təşəbbüsü ələ almağa çalışır.
sol əli ilə çəpəki zərbəsi keçərli oldu. Və bir qədər orta tempdə davam edən qarşılaşmadır və indi Tayfur fəallığı dərhal artırır. Sağ əli ilə çəpəki zərbə indirdi. Ringin kanatlarına doğru sıxışdırmağa çalışır Bəkcan Kuralov. Saniyələr ilk raundun yekunlaşmağına. Və birinci raund yekunlaşır. Hər ki, məşqçi indi öz yetirmələrinə tapşırıqlarını verəcək. Bir daha xatırladaq, 56 kilogram çək dərəcəsində final qarşılaşmasıdır. Tayfur Əliyev və Bəkcan Kuralov, Qazaxıstan idmançısı Bəkcan Kuralov. İkinci round başladı və dərhal da sürətli şəkildə idmançılar mübarizəyə start verdilər. Və Tayfurun zərbəsi dəqiq alındı bu məqamda. İndi Bəkcan Kuralov da qarşılıq verməyə çalışır, ancaq hələ ki dəqiq zərbələr vurmağa macal yoxdur. Qarşılaşmada ikinci round və bax belə bir qədər sürət yığmalı idi bayaqdan Tayfur Əliyev və indi pis alınmadı, daha bir aprikot zərbəsi. Ringin küncünə doğru sıxılsa da dərhal həmin çətin vəziyyətdən çıxa bildi. İkinci round da yekunlaşmaq üzrədir. Və daha bir sol əli ilə çəpəki zərbəsi keçərli olur Tayfurun. İkinci raundda yekunlaşmaq üzrədir, saniyələr qalıb və raundun sonlarına yaxın artıq təşəbbüsü ələ aldı Tayfur Əliyev.
Və bir qədər sonra həll edici mərhələ başlayacaq. Üçüncü round start götürəcək qarşılaşmada. Qarşılaşmada həll edici mərhələ başlayır. Üçüncü round Tayfur Əliyev və Bekcan Kuralov 56 kiloqramda final mübarizəsində iştirak edən idmançılar. Və Tayfur Əliyev dərhal rəqibi çətin vəziyyətə salmağa macal tapdı. Artıq son raunddur, son mərhələdir və daha diqqətli olmaq lazımdır. Sona qədər dəqiq mübarizə aparmaq və rəqibə imkan verməməlidir Tayfur Əliyev. Üçüncü round da bir qədər sonra yekunlaşacaq artıq və döyüşün qalibinin adına aydınlıq gələcək. Hələ ki sona qədər, son qong səsinə qədər sayıqlıq əldən vermək olmaz. Düz zərbəsi dəqiqə alınır Tayfurun. Mübarizə yekunlaşmaq üzrədir artıq və son saniyələr qarşılaşmada artıq sonluq gəlir hər iki idmançıdan. Son saniyələr ərzində hər bir idmançı dəqiq zərbə vurmağa çalışır və beləliklə qarşılaşma yekunlaşdığına görə indi bu cütün qalibi kim olacaq? Tayfur Əliyev və Bekcan Kuralov mübarizəsində. Beləliklə, Tayfur Əliyev qələbə qazanır. Azərbaycan idmançısı 56 kiloqram çəki dərəcəsində Böyük İpək yolu turnirinin qalibi olur. Və təbii ki, idmançımızı bu uğuruna görə təbrik etmək lazımdır. Mükafata sahib çıxacaq.
Beləliklə döyüş başlayır. Qarşılaşmada ilk round və Tayfur Əliyev qırmızı küncdə mübarizə aparır. Kifayət qədər sürətli başlayıb. Hər iki idmançı hələ ki, Sərxanın zərbələri rəqibin əlcəyinə tuş gəlir, belə demək mümkünsə. İndi daha dəqiq boşluq tapmaq olar. Özü ringin kanatlarına doğru sıxılıb, vəziyyətdən tez bir zamanda çıxmalıdır. Və rəqibin qarnına doğru dəqiq zərbə gəldi Sərxandan. Və düz zərbəsi də yaxşı alınır. Bir qədər fasilə və həkimin köməyinə ehtiyac duyur. Vladimir Nikitin qaşı partlayıb. Qan axmanı indi dayandırmağa çalışırlar Vladimir Nikitində. Hələ də həkimlər Vladimir Nikitinin qarşında yaranan problemi aradan qaldırmağa çalışırlar və görüşü davam etdirə biləcək. Rusiyalı idmançı görüşü davam etdirə biləcək. 60 kg çəki dərəcəsində Sərxan Əliyev və onun rəqibi Rusiyalı Vladimir Nikitin. İndi daha da sürətli xarakter aldı döyüş və qarşılıqlı zərbə görürük biz hər iki idmançıdan. Çox sürətlə davam edir mübarizə. Doğrudan da baxılmağa dəyər. Hər iki idmançı inanılmaz sürət yığdı fasilədən sonra. Fikir verin və hər iki idmançı artıq müdafiəni demək olar ki, tam olaraq yaddan çıxarıb. Məqsəd davamlamansız zərbələr endirməkdir bir-birinə. Yaxın döyüşə üstünlük verirlər bu dəqiqələrdə. Nikitin də kifayət qədər inamlı təsir bağışlayan bir boksçudur. Bu mərhələyə qədər çox dəqiq və əzimkar döyüşləri ilə gəlib çıxıb. Döyüş qələbələri ilə gəlib çıxıb bu mərhələyə qədər. Yenə də yaxın məsafədə döyüşürlər hər iki idmançı Sərxan Əliyev və Vladimir Nikitin. Təbii ki, bu cür yaxın məsafədə döyüşmək hər iki idmançıdan yüksək fiziki hazırlıq, sürət tələb edir. Və doğrudan da həmin epizod görülməyə dəyərdir. Rusiyalı idmançının qarşında problem yaranmışdı və həmin problem oradan qalxandan sonra dərhal rəqibi, yəni Sərxanı sürətli döyüşə dəvət etdi. Sərxan Əliyev də həmin dəvəti, belə demək mümkünsə, geri çevirmədi və rəqibinə də qarşılıq verdi. Ardıcıl sürətli zərbələr kombinasiyası dayanmadılar. Minimum bir 15 saniyəlik məqam oldu ki, idmançılardan biri və heç biri daha doğrusu dayanmadı. Ardıcıl sürətli zərbələr. Müzik
Və qarşılaşmada ikinci raundda start götürür Sərxan Əliyev və Vladimir Nikitin. Azərbaycan və Rusiya boksçuları final mərhələsində üz-üzə gəliblər. Birinci raund çox maraqlı alınmışdı. Yenə də ikinci raund eyni templə davam edə bilər. İndi bir qədər indi kanatlarına doğru sıxılıb Sərxan, ancaq rəqib də çox amansızdır, fikir verin. Aplikot cəhdi gəldi Sərxandan. Davam etdirmək lazımdır. Təbii ki, idmançıların yorğunluğu olacaq. Amma Nikitinin qarşındakı problem yenidən özünü göstərir. Ring hakimi bir daha görüşü dayandırdı və həmin yara yenidən qanıyır. Və beləliklə, Rusiyalı idmançı görüşü davam etdirə bilməyəcək, qarşındakı problemlə əlaqəli və Sərxan Əliyev də bu döyüşü vaxtından əvvəl qələbə ilə yekunlaşdırır. Qardaşı Tayfur Əliyev kimi o da Böyük İpək yolu turnirinin qalibi adına layiq görüldü. 60 kilogramda Sərxan Əliyev. Döyüşü vaxtından əvvəl qələbə ilə yekunlaşdırdı. 56 kilogram çəki dərəcəsində mükafatlandırma mərasimi başlayır. Hörməti tamaşaçılar, daha bir təmsilçimiz qızıl medala sahib oldu və indi növbə çatdı 56 kilogram çəki dərəcəsində mükafatlandırılmaq mərasiminə və bir qədər əvvəl də xatırlatdığımız kimi bu çəki dərəcəsində Tayfur Əliyev finalda rəqibi Bekcan Kuralov üzərində qələbə qazandı və qızıl medala sahib olacaq indi, təqdim olunacaq medalı ona, turnirin qalibidir və indi mükafatlandırma mərasimi başlayır. Hörmətli tamaşaçılar, mükafatlandırma mərasimi 56 kilogram çəki dərəcəsində başlayıb artıq və sevindirici məqamlardan biri ondan ibarətdir ki, bu çəki dərəcəsində hər iki bürünc medalçı məhz Azərbaycanlı idmançı oldu və eyni anda Tayfur Əliyev də finalda Qazaxıstanlı Bekcan Kuralov üzərində qələbə qazanmaqla qızıl medala sahib olur və Böyük İpək yolu turnirinin qalibi adına yiyələnir.